Beyləqanda ölüm və nəticələnən ağır yol qəzası baş verib. Doğru xəbər Azərbaycan bildirir ki, hadisə Beyləqan Daşburun yolunda qeydə alınıb. Belə ki, 1999-cu il təvəllüdlü Nazim Habiloğlu Rzayevin idarə etdiyi Kia Optima markalı avtomobil idarə etmədən çıxaraq aşıb. Sürücü aldığı xəsarətlərdən həyatını itirib. Məlumata görə qəzada dünyasını dəyişən Nazim Rzayev Şəmkir rayon sakinidir. O, Beyləqan rayon prokurorunun köməkçisi vəzifəsində çalışırmış. Baş vermiş faktla bağlı araşdırma tədbirlərinə başlanılıb.